Salam, bugün sizə buraxılış 1, 2 və 3 dinləmə və oxu testlərindən məlumat vermək istəyərdim. Bu testlər imtihan modelinə uyğundur və mən onlardan istifadə edərək ingilis dili imtihanından yüksək nəticə toplamışam, 96 bal. Hal-hazırda bu kitablarda olan mövzuları hətta öz conversation dərslərimdə belə istifadə edirəm. Nəzərinizə çatdıraq ki, bu üç kitabda olan mövzular heç biri bir-birinin təkrarı deyil. Yəni, bütün kitablarda fərqli mövzular verilmişdir. İndi hər bir vəsait haqqında sizə qısaca məlumat vermək istəyərdim. Buraxılış 1 kitabında hər bir şagirdin maraq və tələbatına uyğun, asan, orta və çətin səviyyədə mövzular verilmişdir. Yəni, istənilən bir şagird bu kitabdan istifadə edə bilər. Kitabın 100 unitində 6 sualdan ibarət listening və 8 sualı reading verilmişdir. Digər 10 unit isə sınaq imtihanı modelinə uyğun tərtib edilmişdir. Buraxılış 1 kitabının davamı olaraq tam fərqli mətnlər və səsləndirmə ilə Buraxılış 2 kitabı da imtihan modelinə uyğun tərtib edilmişdir. Burada əlavə olaraq şagirdlərin söz bazasını artırmaq üçün hər bir mətndən əvvəl mətnə aid açar sözlər verilmiş. Digər iki kitabdan fərqli olaraq, 150 unitdən ibarət, Buraxılış 3 yeni nəşr kitabı da həmçinin imtihan modelinə uyğun tərtib edilmişdir. Bu kitabda özünüzü sınamaq üçün sınaq imtihanına uyğun 6 listening, 16 grammar və 8 reading sualı verilmişdir. Hər üç kitabda səslər mütəxəssislər tərəfindən səs yazma studiyasında yazılmışdır.